Mingəçevir şəhəri Nizami küçəsi 4B, mənzil 44-də yaşayan Əliyev Rasim İsmayıloğlu Mingəçevir şəhər qaz idarəsinin fəaliyyətindən şikayətçidir. Rasim Əliyev media qrupumuza müraciət edərək bildirib ki, onun qeyd etdiyi ünvanda yaşayan 78 yaşlı anasının pitmenevkasının fəaliyyəti dayandırılması haqqında öncədən heç bir xəbərdarlıq edilməyib və anında pitmenevkaya blok qoyulub. Onun sözlərinə görə özünü qaz idarəsinin əməkdaşı kimi təqdim edən xanım məhkəmə qərarı olmadan bu addım atıb. Şikayətçinin iddialarına görə ona əvvəlcədən rəsmi bildiriş təqdim edilməyib, blokun qoyulması səbəbi izah olunmayıb və heç bir sənəd göstərilməyib. Məsələ ilə bağlı Mingəçevir şəhər qaz idarəsinin mövqeyini də dərc etməyə hazırdır. Şəhər sakini Əliyev Rasim İsmayıloğlu Nizami 4B mənzil 44'də yaşayan qaz idarəsində özbaşınalıqlar var. Qaz idarəsində özbaşınalıqlar var. Mamamı alladıb pitmenevkaya blok qoyuşlar. Demək, məlumat üçün bildirim ki, deməli Ağsaqqalın evinə, evdə olmayaraq 78 yaşlı anası evdə olarkən necə olub ona? Xəstə adam pensiyaçı. Qapı dövünə deyiblər. Nazirlər Kabinetinin qərarı var. Neçə nəfər olublar? Bir qadın var idi. Dedi Vüsal müəllim göndərib. Mingəçevir qaz idarəsinin müdürü. Göndərib nəyə görə? 4 ayda qərar var. Azərbaycan daxilində pitmenevkalara blok qoyulmalıdır. Nəyə görə? Deməyib nəyə görə blok qoyulmalıdır? Dedim nəyə görə? Dedi Bakıda bina partlayıbdı. Yox, deyir qaz sızmalarında ölüm faktlarının sayında artım var. Ona görə pitmenevkalara blok qoyulmalıdır. Dedim və başqa binalarda niyə qoyulmalı deyil? Üzr istəyirəm. Gəlib yoxladılarmı sənin qazın buraxmır? Yox, yoxlamayıblar. Dedim müşahidə aparmalıyam. Deməli blok qoyub çıxıb gediblər. Sonra nə oldu? Bəs sonra? Sonra getmişəm idarəyə, 6 nəfər kişilər var idilər. Soruşuram, deyir bizim işçi deyil. Dedim axı qadın deyir Azərqazdan göndəriblər. Dedi buranın hər şöbəsinin özünün işçiləri var. Dedi şeydir, Vüsal müəllim göndəribdi. Onu da tapmadım. Ceyhun müəllimlə danışıb blombu açdırmışam. Diyyəti orqanlardan xahiş edirəm, bu Mingəçevir qaz idarəsində özbaşınalıqları yığışdırsınlar. Bir daha Nazirlər Kabinetinin adı ilə istifadə edib pitmenevkalara blok qoyulur. Bir daha məlumat xarakteri. Niyə cəmaatda yoxdur, bizdə var? Bir daha məlumat xarakteri bildirim ki, Mingəçevirdə deməli qaz idarəsinin işçiləri gələrək, ev gəzərək insanlara bildirirlər ki, Nazirlər Kabinetinin fərmanı var, pitmenevkalar ləğv olunmalıdır, yaxud çıxarılmalıdır hara? Hamamdan polqona qoyulmalıdır. Sonra da qazı kəsib çıxıb gedirlər. Blok var idi. Çox danışıqdan sonra başqa bir müdür tapıb, onunla danışıb bloku açdırmışam. Anam xəstə adamdır, bizdə də işləyən yox. Özü də Yeni Azərbaycan Partiyasıdır. Nazirlər Kabinetinin adından müraciət, adından istifadə edib pitmenevkalara blok qoyurlar. Niyə cəmaatda yoxdur, bizdə var? Bu qədər. Oldu.